Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Redaktorumuz xəbər verir ki, Hakim Dadaş İmanovun sədirliyi ilə bugün İlkin Süleymanovun növbəti məhkəmə prosesində İlkin Süleymanovun vəkili Əli Babarzayev son günlər sosial mediada İlkinə sui-qəsd hazırlanması ilə bağlı yayılmış məlumatlardan danışıb. Vəkil deyib ki, İlkin Süleymanova sui-qəsd təşkil edib, adını da intihar qoymaq istəyirlər. Mən müvəkkilimlə dəfələrlə söhbət etmişəm, onun intihar etmək fikri yoxdur. Hər hansı hadisə baş verərsə, bu İlkin Süleymanova qarşı təxribat hesabı olunacaq, vəkil əlavə edib. İlkin Süleymanov da sözü gedən məsələyə münasibət bildirib. O deyib ki, hələ bundan əvvəl onun adını qaçmağa meyilli dustaqların siyasına yazıblar. Bu barədə mənə vəkilim bir müddət əvvəl məlumat vermişdi. Mən bilmək istəyirəm ki, niyə belə edirlər? Mənim qaçmaq fikrim yoxdur. Mən ümumiyyətlə elə adam deyiləm. Xahiş edirəm bu məsələ araşdırılsın.